izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Qarabağda müşahidə olunan müsbət tendensiyalar Dağlıq Qarabağ nizamlanmasında Azərbaycan, Ermənistan ve Rusiya liderleri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. APA'nın Moskva müxbirinin verdiği məlumata görə bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zakharova bugün keçirdiyi briefingdə bildirib. Onun sözlərinə görə həftə ərzində Dağlıq Qarabağda vəziyyət sabitləşməyə davam edib. Atəşkəsin pozulması ve Rusiya sülhməramlı kontingentinə qarşı təxribat qeydə alınmayıb. Üç tərəfli bəyanatın əsas müddəalarının icrasına heç bir ciddi insident olmadan təmin etmək mümkün olur. Qeyd olunan müsbət tendensiyalar Azərbaycan, Ermənistan ve Rusiya liderleri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. Hazırda tərəflər üç tərəfli bəyanatın müddəalarını praktikada tam şəkildə həyata keçirirlər. Rusiya Xarici İşlər Nazirliyi rəsmisi daha sonra Prezident Vladimir Putin ve Xarici İşlər Naziri Sergey Lavrovun ötən həftə ərzində Dağlıq Qarabağla bağlı təmasları haqqında məlumat verib. Zakharova noyabrın 21-də Rusiya qurumları arası nümayəndə heyətinin Bakı ve İrəvan səfərləri barədə danışıb. Xankəndidəki erməni separatçıları növbəti dəfə əsil simasını nümayiş etdirdilər. Ermənilərin təxribat qrupu Xankəndidən Şuşaya gedən sonuncu su kəmərini partlatdı. Oxu24.com xəbər verir ki, bu barədə Axaraza Rusiyalı hərbi ekspert Oleq Kuznetsov Rusiya sülhməramlıları içindəki mənbələrinə istinadən xəbər verib. Məlum olduğu kimi, dünən Rusiyada sülhməramlı günü qeyd edilirdi. Bu tarixdən istifadə edən Xankəndinin qondarma meriyası Rusiya sülhməramlılarının şərəfinə tədbir təşkil edib. Xüsusilə şəhərin meri Rusiyanın sülhməramlı qüvvələri komandanının müavini Hüseyyətdə olub, ona dəyərli hədiyələr də verib. Bundan sonra təbii ki, Rusiya sülhməramlıları arxayınlaşıb, öz döyüş vəzifələrində lazımi saygılığı göstərməyib və bunun nəticəsində ermənilərin təxribat qrupu Xankəndindən Şuşaya aparan su kəmərini partladıb, şəhər susuz qalıb. Bununla ermənilər Rusiya sülhməramlılarına böyük mənəvi zərbə vurdu, deyə Kuznetsov deyib. Onun sözlərinə görə, bu Rusiya sülhməramlıları üçün çox ciddi praktiki və mənəvi dərsdir. Onlar bundan sonra başa düşməlidirlər ki, erməninin yanında rahatlamaq olmaz. Onlar düşünməməlidirlər ki, ermənilər onların dostlarıdır. Güya onlar erməniləri Azərbaycanlılardan müdafiə edirlər. Sülhməramlılar nəzarət etdikləri ərazidə sülhü və əminamanlığı dəstəkləyirlər. Bu sülh və qanun qaydanı ilk növbədə Azərbaycanlılar deyil, ermənilər pozacaq. Ötən gecə olduğu kimi, Rusiya sülhməramlılarının arxayınlaşmasından istifadə edəcək ermənilər Azərbaycanın Qarabağ regionunun azad edilmiş ərazilərinə maksimum iqtisadi ziyan vurmaq niyyətindədirlər. Onlar bunu yalnız ona görə ediblər ki, Rusiya sülhməramlıları ermənilərin nizam-intizamına inanıblar. Ermənilərin hilələrinə qarşı döyüş hazırlığının səviyyəsini aşağı salaraq sülhməramlı missiyanın protokolunun tələblərini 100% yerinə yetirməkdən imtina edərək öz peşə bayramlarını qeyd etmək qərarına gəliblər. Düşünürəm ki, Rusiyanın siyasi rəhbərliyi müvafiq nəticələr çıxarmalıdır. Düşünürəm ki, bu yalnız sülhməramlı missiyanın miqyasındakı ciddi insident deyil, həm də Rusiya sülhməramlıları komandanlığının tabeliyində olanların fəaliyyətinə düzəlişi üçün ciddi əsasdır, deyə ekspert qeyd edib. Azərbaycan tərəfi Zod Qızıl Yatağının mülkiyyəti və oradakı insanların təxliyəsi barədə məsələ qaldırıb. RIA Novosti xəbər verir ki, bu barədə Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisinin birinci müavini Tiran Kaçatıryan deyib. O bildirib ki, Kəlbəcər rayonu Bakının nəzarətinə keçəndən sonra iki ölkə arasındakı sərhəd sahənin ortasından keçir. Kaçatıryan əlavə edib ki, Azərbaycan hərbiçiləri mədəndə işləyən Rusiya şirkətinin nümayəndələri ilə danışıqlar aparıb və bundan sonra şirkət əməkdaşları ərazini tərk edib. O Ermənistan tərəfinin müzakirələrdə iştirak etmədiyini vurğulayıb. Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə keçirdiyi müşavirədə Dağlıq Qarabağdakı humanitar missiyanın işini və Rusiya sülhməramlılarının fəaliyyətini müzakirə edib. Yeni Sabah az xəbər verir ki, bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Bu məzmunda Prezident müşavirə iştirakçılarına Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanla baş tutan telefon danışıqları barədə də məlumatlandırıb, deyə Kremlin sözçüsü vurğulayıb. Onun sözlərinə görə müşavirədə Rusiyada gündəlikdə duran müxtəlif aktual sosial iqtisadi məsələlərə də toxunulub.
Hərbi vəziyyət elan edildikdən sonra ya tam ya da qismən səfərbərlik olur, hərbi vəziyyət qüvvədə qalır. Çox güman ki, dekabrın 1-dən bütün ərazilər azad edildikdən sonra məsələyə baxıla bilər. Bu sözləri Baku VS açıqlamasında millət vəkili Fazil Mustafa bildirib. Onun sözlərinə görə hərbi vəziyyətə Milli Məclis baxmalıdır və bundan sonra hərbi vəziyyət qüvvədən düşməlidir. Hələ ki hərbi vəziyyət qalırsa səfərbərlikdə komendant saatı da qüvvədə qalır. Buna görə də gözləmək lazımdır ki, hərbi vəziyyət ərazilərdə normal rejimlə əvəz edilsin. Ola bilər ki, həmin ərazilərdə fövqəladə vəziyyət rejimi olsun ya da hərbi vəziyyət rejimi işğaldan azad edilən ərazilərdə ola bilər. Misal üçün Bakıda hərbi vəziyyətə ehtiyac qalmaz. Hərbi vəziyyətlə bağlı konkret şəhərlər göstərilib. Bu şəhərlərin bir qismi saxlanıla bilər. Digər qismindən isə hərbi vəziyyət götürülə bilər. Dekabrın 1-nə ərazilər boşalana qədər hansısa bir şəkildə hərbidən tərxis olunma nəzərdə tutulmayıb. Elə şəxslər var ki, hərbi xidmət müddəti başa çatıb, amma tərxis olunmayıblar. Müharibə və hərbi vəziyyət zamanı artıq xidmət etmək nəzərdə tutulur. Faktiki olaraq bu ortadan qaldırıldıqdan sonra təxris olunmalar başlayacaq. İndidən konkret hərbiçilərin evlərinə buraxılacaq tarixlərini dəqiq demək mümkün deyil. Hər an insidentlər çıxa bilər. Qeyd edək ki, Ali Başkomandan İlham Əliyevin müvafiq sərəncamı ilə ölkədə qismən səfərbərlik elan edilib. Qismən səfərbərlik zamanı təsdiq edilmiş planlara uyğun olaraq xidmət tərəfindən ehtiyatda olan birinci dərəcəli hərbi vəzifəlilər, əskərlər, matroslar, çavuşlar, gizirlər və miçmanlar, 35 yaş zabitlər və hərbi rütbəsindən asılı olaraq 50 və daha yuxarı yaş həddində ordunun kompleksləşdirilməsinə cəlb olunub. Şərqi Aralıq dənizində Avropa İttifaqının İrin əməliyyatı çərçivəsində Türkiyəyə məxsus Rosa Line A ticarət gəmisində qanunsuz axtarış aparılmasından sonra Türkiyə silahlı qüvvələri döyüş vəziyyətinə gətirilib. Ox24.com xəbər verir ki, Türkiyə hərbi hava qüvvələrinə məxsus E7T Barış Kartalı havadan təcili xəbərdarlıq təyyarəsi Şərqi Aralıq dənizi səmalarında uçuş həyata keçirib. Bu əsnada 3 nəhəng A400M hərbi kargo təyyarəsi Triploy'dakı Vətiyyə bazasına təchizat daşıyıb. Bundan başqa Türkiyə Xarici İşlər və Milli Müdafiə Nazirliyi həmçinin Hərbi Dəniz Qüvvələri Komandanlığı rəsmilərinin iştirakı ilə məsələyə dair yaradılan işçi qrupunun ilk toplantısında olaya qarşı hərbi variantlarda müzakirəyə çıxarılıb. İrin hərəkatındakı Liviyadakı qiyamçı general Xəlifə Haftar qüvvələrinə yardım daşıyan ticarət gəmilərinə qarşı sərgilənən passiv davranışa reaksiya olaraq atıla biləcək addımlar dəyərləndirilib. Variantlar arasındakı bölgədəki Türk donanmasına məxsus döyüş gəmilərinin Tobruk və Benqaziyaya gedən şübhəli gəmilərdə axtarış həyata keçirməsi də var. Bölgədə ticarət səfərlərini davam etdirən Türk bayraqlı gəmilərə qarşı bənzər olaylarda Türkiyənin döyüş gəmilərinin iştirakı ilə görüləcək tədbirlər və lazım gəldikdə icra ediləcək vəzifələr mövzusunda şərhlər verilib. Ermənistanın keçmiş ədliyyə naziri Arpin Ohanisyan Zolquzul mədəni ilə bağlı baş verənlərə görə Nikol Paşinyanı sərt tənqid edib. Yeni Sabah Azərməni mediasına istinadən xəbər verir ki, Ohanisyan Zolquzul mədəninin yarısının Azərbaycana verilməsi ilə Ermənistanın dövlət büdcəsinə ödənilən vergilərin ən azı yarısının qanuniliyinin şübhə altına alındığını bildirib. Ali Şər Zolquzul mədəninin yarısını hüquqi şəkildə Azərbaycana verməklə Ermənistan dövlət büdcəsinə ödənilən vergilərin ən azı yarısının qanuniliyinin şübhə altına alıb. Siz Əliyevin bizdən təzminat olaraq tələb etdiyi 50 milyard dolları necə hesabladığını düşünmüsünüzmü? Dünən Müdafiə Nazirliyinin də təsdiqlədiyi kimi bu mədənin yarısı Azərbaycana məxsusdursa, o zaman bu cahilin Paşinyanı nəzərdə tutur, buna qədər həmin mədəndəki istehsal prosesinin qanunsuz olduğuna imza atması deməkdir, deyə keçmiş nazir vurğulayıb. Ohanisyan qeyd edib ki, Zod mədəninin istismarından dövlət büdcəsinə ödənilən vergilərin ən azı yarısı qanunsuz gəlirdən əldə edilən vergi hesab edilə bilər. Əliyev illər ərzində bu mədənin istismarından Ermənistanın dövlət büdcəsinə ödənilən pulları geri tələb edəndə təəccüblənməyin. Nəzərinizə çatdırım ki, bu vergilər maaşlar, təqaüdlər, müavinətlər və digər sosial xərclər üçün istifadə edilib, deyə Ohanisyan əlavə edib. Keçmiş nazir sonda deyib ki, Paşinyan Azərbaycana qaytarılacaq pulları əhalidən yığacaq. Düşünməyin ki, xilaskar bu pulları arvadının fondundan ödəyəcək, o bunu sizdən tələb edəcək ya da bunun əvəzinə Zəngəzuru Əliyeva verəcək. Yeah.
Ermənistan baş naziri Nikol Paşinyan xalqa müraciəti zamanı arvadı Anna Akopyanla bağlı epizoda toxunub. Keçmiş baş qərargah rəisi general polkovnik Mavses Akopyan Anna Akopyanın Xankəndində ordunun mərkəzi idarə etmə məntəqəsində olduğunu söyləmişdi. Paşinyan bu faktı təkzib etməyib. Əhalinin 70%-nin tərk etdiyi şəhərdə mənim həyat yoldaşım da hardasa gizlənməli idi. O şəxsən əhaliyə su və ərzaq paylayırdı. Onun bu vətənpərvər səylərini niyə mənfi şəkildə işıqlandırmalıyıq deyə Paşinyan müraciətinə əlavə edib. O Qarabağ döyüşləri zamanı cəmiyyətə yalan xəbərlər verməsi barədə ittihamları rədd edib. Paşinyanın fikrincə hərbi vəziyyət şəraitində əhalini panikaya salmaq qadağan idi. Ermənilər Şuşa uğrunda gedən döyüşlərdə əsir götürülmüş Azərbaycan ordusunun hərbiçisi Amin Musayevin son fotosunu yayıblar. Modernas xəbər verir ki, hərbiçimizin Yerevan şəhərindəki hərbi hospitallardan birində saxlanıldığı xəbər verilir. Amin Musayevin əsir düşmə kadrı Anna News agentliyi tərəfindən lentə alınmışdı. Xatırladaq ki, Amin Musayevdən başqa daha bir hərbiçimiz Bayram Kərimov da 44 günlük vətən müharibəsi zamanı yaralanaraq ermənilərə əsir düşüb. Onların Ermənistan ərazisində saxlanıldığına dair məlumat var. Düşmən tərəfindən əsir alınan Amin Musayev və Bayram Kərimovla bağlı ilk videonu jurnalist Aleksandr Xarçenko çəkərək YouTube-dakı Anna News kanalında paylaşıb. Azərbaycan tərəfi hərbi əsirlərin geri alınması üçün beynəlxalq təşkilatlara, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edib. Həm Sovet İttifaqının dağılması zamanı, həm də ondan öncə Ermənistan ərazisində 4 Azərbaycan eksklavı mövcud olub. Üstəlik hardasa bir qrup kənd, ayrı yaşayış yerləri və hətta məskunlaşdırılmamış tarixi yerlər də var idi. Yeni Sabah xəbər verir ki, bunu Axaraza açıqlamasında Rusiyalı Qafqazşünas hərbi ekspert Oleq Kuznetsov deyib. İlkən vacib eksklav Naxçıvan muxtariyyətinin Sədərək bölgəsinin inzibati tabeliyində olan Kərkidir. Daha bir eksklav Ağstafaya, ikisi isə Qazaxa tabe idi. Eksklavların ümumi sahəsi 1989-cu ildə təxminən 80 kvadrat kilometr təşkil edib. Bu kifayət qədər geniş ərazidir. Zamanında oradan bir neçə min Azərbaycanlı çıxarılıb, iki eksklavın adını orada yaşayan ermənilər dəyişdirib. Bu ərazilər rəsmi Bakının nəzarətinə qayıtmadan Azərbaycanın ərazi bütövlüyünün bərpası 100% tamamlanmış hesab edilə bilməz deyə o vurğulayıb. Ekspert Kərk eksklavının bir neçə nəqliyyat marşrutunun kəsişməsində yerləşdiyini və məhsuldar əkinçilik torpaqlarına sahib olduğunu xatırladıb. Əlbəttə ki, bu məsələ Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpası prosesi başa çatdıqdan sonra Azərbaycanla Ermənistan arasında danışıqların mövzusu olacaq.